Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İşgal altında olan Makivka'da dekabrın 31'inden yanvarın 1'ine geçen gece seferber edilmiş Rus askerlerinin yerleştiği 19 sayılı peşe mektebi top ateşine tutularak dağıdılıb. Xüsusilə məktəbin tamamilə dağıldığını təsdiqləyən mərmilərin nəticələrini əks etdirən foto və videolar dərc edilib. Oxu24.com xəbər verir ki, ölənlərin sayı ilə bağlı məlumatlar fərqlidir. Bəzi internet istifadəçilərin dediyinə görə, məktəbdə 600-ə yaxın səfərbər olunan əsgər həlak olub. Rusiyaya yönüllü blogger Anatoli Sarik yazıb ki, ona bir neçə yüz səfərbər edilmiş şəxsin məhv edilməsi barədə məlumat verilib. Faşik Donetski blokçusu 350-400 cəsəd və 300-dən çox yaralı olduğunu iddia edir.